1902. yılda İsmail Bey rəhmətə getdikdən sonra Ağ Musanın halı çox pis olur. O yatağa düşür. Ruhdan düşür. Tamamilə ruhdan düşür. Çünki 900-cü ildə Elmir Bey ana qızı rəhmətə gedir. 902-də İsmail varı yoxu, ona dövlət onu maraqlandırmır. Belə olduqda onun qardaşı Ağali, yəni ona yaxınlaşır və deyir ki, Ağa Musa, 4 oğlum var, hansını istəyirsən götür oğluğa, mən sənə onu bəxşiş edirəm, hərçənd ki, evladdan pay olmaz. Ağa Musa deyir ki, elə belədirsə, onda ana bətnində olan uşağı, yəni onun yoldaşı 5-ci uşaq gözləyirmişlər, o uşağı mənə verərsən. Deyir Ağa Musa, birdən qız oldu, deyir, qız oğlan mənim bəxtimə nə olsa, mənə qəbuldur. Belə olur ki, 1903-cü ildə, dekabr ayında, deməli, bir oğlan uşağı dünyaya gəlir. Ağa Musa Nağıya bu dəmdə Sankt-Peterburqda, deməli, ezamiyyətdə idi Hacızadın Tağıyevına. Və xülasa gələndə Azərbaycana, Bakıya qayıdarkən uşağın adını görürlər ki, görür ki, Ələskər qoyublar. Onun adını dəyişdirib Fərəc qoyur. Yəni, kədərdən sonra gələn sevinç. Yəni, azacıq da olsa istəyərdi ki, İsmailın kədərini unutsun, amma bu ömrünün sonuna dək bu ağrı ona ilə gedir. Bu hadisənin ağırlığına dözməyən Ağamsa Nağıyev bir il sonra dünyasını dəyişir. O, 1919-cu ilin mart ayında 67 yaşında vəfat edir. Sovetlər dönəmində onun qəbri üzərində ərəb əlifbası ilə adı yazılan kiçik bir daş parçasından ibarət olub. Bundan başqa Musa Nağıyevin cəsədi 3 dəfə müxtəlif yerlərdə yenidən basdırılıb. 3 dəfə bu kiçik 4 bucaqlı qəbir daşı onun yeni qəbrinin üzərinə qoyulub. Qəbir yerlərinin dəyişdirilməsinin də müxtəlif səbəbləri olub. Belə ki, xeyriyyəçiliklə məşğul olan Ağa Musanın Çəmbərəkənd qəbristanlığındakı qəbri Kirov parkının salınması ilə əlaqədar Biləcəridəki qəbristanlığa köçürülür. Onun Biləcəri Dağüstü qəbristanlığındakı 3-cü qəbrinin də aqibəti bu cür olur. Milyonçunun nəşi yalnız 1998-ci il iyulun 23-də yenə Biləcəri qəbristanlığında əbədi məzara qovuşur. Ağa Musa Nağıyev səhiyyə sahəsindəki problemlərin həllinə də diqqət göstərib. Tikdirdiyi 98 binadan 4-ündə indi xəstəxana yerləşir. Məşhur milyonçunun vəsaiti ilə tikilən Ana və Uşaq Mühafizə İnstitutu, Sabuncu Poliklinikası və digər tibb ocaqlarında bu gün də minlərlə insan şəfa tapır. Ümumiyyətlə, 28 May küçəsindəki əksər tikililər, İqtisad Universitetinin, Neft Şirkətinin, xaricdə yaşayan Azərbaycanlılarla İş üzrə Dövlət Komitəsinin, Zabitlər Evinin yerləşdiyi qərərgahlar onun yadigarlarıdır. Ağa Musa Nağıyev Bakı şəhərində bir sıra gözəl, əzəmətli binalar ucaldıbdır. Mən fəxr edirəm ki, Ağa Musa Nağıyevin vaxtı ilə tikdirdiyi bu əzəmətli binadının dəhlizlərindən hər gün keçərək tələbələrimlə görüşürəm, onlarla dərs keçirəm. Ağa Musa Nağıyev hələ öz vaxtında işləyən zamanı çox maraqlıdır ki, öz işçilərinə də elə yanaşırdı ki, onlar boş yerə pul xərcləməsinlər, boş yerə bədxaçlıq eləməsinlər. Hətta belə bir epizod var ki, onun həyatında bir gün Ağa Musa Nağıyev öz işlədiyi binanın həyətinə keçərkən görür ki, fəhlələr oturublar, tonqal yandırıb ətrafında oturublar, dincəlirlər və bu vaxtı görür ki, iş işçilatısı papirot çıxardır, eyni zamanda kibrit çıxardıb onu yandırır. Buna bu fikir verir və deyir ki, sabahdan işdən azadsan, iş icraçısı mətəl qalır, axı niyə, mən nə eləmişəm ki, mən sabahdan gedib pasportumu alım. Deyir, bu boyda tonqalın qabağında oturmuşsan, papirosu yandırmırsan, sən kibriti çıxardıb tələf eləyirsən. Sən əgər öz malın qədrini bilmirsənsə, mənim malım qədrini heç bilməyəcəksin. Ancaq biz çox şadıq ki, müstəqillik qazanandan sonra Ağa Musa Nağıyevin xidmətləri nəzərə alındı və onun adı demək olar ki, bəraət qazandı. Azərbaycanın bir vətənpərvər oğlu kimi, bir qidiyyətli oğlu kimi Azərbaycan xalqı ona qiymət verir və onun adını əbədləşdirir. Binaları tikərkən
Həmişə deyirdi ki, onun şüarıdır ki, tikmədim ki, özüm qala, tikdim ki, izim qala. Və onun izi nədən ibarət idi? Binaların üzərində vinzillər qoyurdu. Vinzillərin deməli, hambal şələsinin üstündə, kənarlarında saman şələləri, ortalıqda isə yekə daşdan həkk olunmuş MN və ya MA hərfləri yazılırdı. Yəni, o vaxt hətta belə bir deyim var idi ki, deyirlər ki, Ağa Musa Nağıyev ki, gedək Avropaya ki, Avropalaşaq gələk, belə bir şey. O deyirdi ki, Avropaya getmək lazımdır, mən Avropanı bura gətirəcəm. Milyonçu Ağa Musa Nağıyevin oğlu Fərəc Nağıyev də atası kimi öz əməlləri və sənəti ilə həyatı zənginləşdirən insanlardan biri olub. İstedadlı rejissor, aktyor və gülüş ustası kimi tanınan Fərəc Nağıyev yaşadığı illər boyu vətəninə, xalqına və millətinə bağlı bir insan olub. Bu dediklərimizə əyani sübut olaraq onun 200 satirik şeirinə və tərtib etdiyi afişalara nəzər salmaq kifayət edər. Fərəc Nağıyevin ssenari müəllifi olduğu qədim xalq meydan oyunları Qaravəlli teatrı bu gün də öz aktuallığını saxlayıb. Lakin Fərəc Nağıyev milyonçu vərəsəsi olmasına baxmayaraq adının mənası kimi həyatı da kədərdən sevincə doğru yönəlib.